Herkese salam. Biz bugün HashMap və Hashtable mövzularına baxacağıq. Ümumiyyətlə collision nədir, onun alqoritmlərinə və sairə baxılacaq. Deməli, HashMap-in ümumiyyətlə birinci başlamaq istəyirəm üstün cəhətlərindən. HashMap deməli biz məsələn burada iterasiya edərkən məsələn hər hansı bir value axtarırıq. Burada məsələn 4 var və mən burada 4-ü axtarmaq üçün belə bir array düşünün və içi doludur da indi. İndi deyil, prosta yəni təsəvvür eləyincə doludur və burada 4-ü axtarıram. Bu 4-ü axtaranda da gəlib bir-bir iterasiya eləməli oluram da, düzdür? Məsələn, bu alqoritmləri yazsaq, məsələn, line search-də bunun time kompleksitesi O of n olur, düzünü. Çünki bir-bir iterasiya eləmiş oluram. Və yaxud bundan daha yaxşı bir yolla desək, binary search-də məsələn, O log n olmuş olur. Ancaq HashMap-də isə HashMap-in içərisində hər hansı bir value-nu axtarırıqsa, bu O of 1 olur, yəni o 1 olur desək. O 1 olur. Bu necə olur? Burada məsələn bunu ümumiyyətlə HashMap key value prinsipi ilə işləyir. Bunu buradakıları key, buradakıları isə value kimi düşünə bilərsiniz. Və hər hansı bir deyək, value axtarırıqsa biz məsələn burada map'in adını elə map deyə düşünə bilərsiniz. Map.get liner algebra tutaq ki. Və bu da mənə qaytarır. Bu da gedib bu arxada gedib iterasiya eləməyəcək bir də. Promoy mənə bu value-nu qaytaracaq. Yəni 78-i. Yəni burada mən differential A yazsam, bir də gedib bunda mən birinci keydə bunu axtarış eləyim, iterate eləyim, daha sonra mənə value-nu versin. Elə bir şey olmayacaq. Sadəcə gedib mənə promoy value-nu verir. Buna görə də bunun time kompleksitesi O1-dir. Daha sonra bunun demişdim ki, alqoritmlərə baxacağam. Ona görə biraz alqoritmlərdən danışmaq istəyirəm. Məsələn, bu necə burada belə deyək, array-də qeyd olunur. Tutaq ki, bizdə 10 ölçülü array var və bunları qeyd eləmək istəyirəm. Bu zaman key-yə görə belə bir metod var ki, hash. Bu hash metodu ilə gəlib bu məsələn key götürəcək. Yəni, deyək. Və bu hash metodundan bir ədəd qayıdacaq bizə. Bu hər hansı bir hash, səhv etmirəmsə, hər hansı bir ədədə çevirmək üçün istifadə olunur, xüsusi bir ədədə. Məsələn, burada 10 ölçülü 4-də daha doğrusu 2 əgər özü bir rəqəm olsaydı, məsələn 7, 78 fərq yoxdur, hər hansı bir rəqəm olsaydı, onun hashində yenə bizə eyni bir ədəd qaytaracaqdı. Məsələn 78 burada rəqəmlər olsaydı yenə 78 qayıdacaqdı və s. Amma burada özü string olduğuna görə arxada hər hansı bir formula ilə, onun forması biraz uzundur, onu öyrənmək lazım deyil. Sadəcə bir deyirsiniz ki, xüsusi formul vasitəsilə bizə deməli qoyacaq indeks qaytarır. Bu indeks bunun üstündə başa salmaq üçün birinci asan yolundan gedək. İstəyirəm ona görə tutaq ki, 7 oldu deyirəm. Əgər bu 7 oldusa, həmin bu 7 deməli indeksi 7 olanda da gəlib yazılacaq bu. Deməli value 78 gəlib bura yazılacaq. Məsələn 78 yazdım bura. Daha sonra 90 da yenə eyni şəkildə və s. Məsələn bu 90 da eyni şəkildə deyirəm bu arada. Burada mən əgər hash-i deyirəmsə 7-dirsə, amma bu reallıqda belə deyil. Reallıqda daha uzun bir rəqəmlər alına bilər. Bu şəkildə tutaq, 9 olsun. Belə bir rəqəm oldu deyək. Tamam, bunun 78 vardı, mən başını qarışdırdım. Belə tutaq. Biz yəni line algebraya görə tapırıq da ədədi. Tutaq ki, belə bir şey oldu. Yəni belə bir indeksə gedib yazmayacaq da, çünki bizdə onu ölçülüdür deyək. Bunun üçün biz deməli məsələn bunun table verdiyi qaydasını table size bölünəndə alınan qalıq
deyə bilərik. Məsələn, burada 10 ölçülü deyə alınan qalıq 9 olacaq və həmin bu 9-cu indeksdə də gəlib yazılacaq. Məsələn, indi collisiondan danışmaq istəyirəm. Collision nədir? Əgər tutaq ki, eyni oldusa indekslər eyni olunanda, məsələn, burada mən 78 yazmışam da, bir də tutaq ki, bu 88 sorry, bu heç bu olduğu kimi qalır. Tutaq ki, bu differential ədədə, yəni gəlib sonu 9 olan bir ədəd alınırsa, həşi, yəni ona yəni table size, yəni ona böləndə alınan qalıq 9 olacaq və o 9-cu indeksdə yazılacaq. Məsələn, bu istəyək. Deməli, bura gəldi, yazıldı. Tutaq ki, 78 birinci. Çünki axırı 9 ilə bitir dedik. Daha sonra yenə həşi bu ikinci üçün baxsaq, bu yenə bərabərdir deyib, tutaq ki, axır 6 ilə qutarsa gəlib display bu 6 yazılacaq, amma ola bilsin ki, burada collision baş verdi. Bəs onu nə olacaq deyirsinizsə, bunun üçün bizdə 2 yol var. Buraya gəlib baxsam, chaining və open addressing. Chaining nədir? Chaining sadəcə bir linked list vasitəsilə bunu birləşdirir əslində. Belə iki tərəfli ox desək, bunu 88 də gəlib bura yazacaq. Sərgəsiz oldu. Belə linked list vasitəsilə burada birləşib gələcək. Ancaq bu zaman bizdə bu xüsusiyyət də biraz itmiş olacaq. Niyə? Çünki bu dəfə tamam bu 78-i gəldi 78 deyim daha doğrusu. Bu gəlib bu 2-yə görə tapacaq. Ancaq value'lar var deyə artıq deməli ümumiyyətlə value'lar 2 value var deyə artıq bunu iterasiya eləyəcək. Belə bir possibility ola bilər ki, tutaq ki, burada həqiqətən çoxdur. Yəni bu da bunun dezavantajı deyə bilərsiniz. Artıq bu zaman həmin bu efficiency gedir də. Yəni o 1 olmayacaq. Bu zaman o n olacaq. Əgər burada bu linked list şəklində varsa, buradakı ədədlər qədər iterasiya etmiş olacaq da, düzdür. Bir də var open addressing. Onu burada göstərmək daha yaxşıdır. Məsələn, bu universitetlərdə daha çox qabağınıza çıxa bilər. Collision olduqda, məsələn, liner probing var. Bunun əvvəl var idi, yox. Liner probingdə yenə neyniyir? Burada məsələn düstura baxsaq, sadəcə üstünə i gəlir. Baxın 0 gəlir, 1 gəlir. Yəni əgər bura baxın occupied, yəni doludursa, o birisinə keçir. Daha sonra məsələn burada dolu olsa, o birisinə keçir və s. Məsələn, bir dənə example-a baxsaq, baxın 89-dur, ölçüdə 10-dur. Ona bölünəndə alınan qalıq 9-dur. Gəldi 9-cu indeksə yazıldı. 18-dir. Ona bölünəndə alınan qalıq yenə 8-dir. Bura yazılır. Daha sonra 49 artıq burada baxın collision baş verdi. Collision baş verdi deyə artıq plus 1 deyir və gəlir bu gəlir elə bil burada olur deyə artıq bir də başdan 1 deyir və 49 0-cı indeksə yazılır. Bir də var quadratic probing. Bu da yine bununla eyni şeydir əslində. Sadəcə olaraq burada 0, 1, 2'nin bir kvadratı, 3'ün kvadratı, 4'ün kvadratı vesaire bu şekilde gelir. Yəni burada yine example-da göstərsək, baxın yine 89, 18'i yazıb, 49'u yazmaq istəyəndə, baxın burada dolu olub, birin kvadratı deyib, 1 və gəlib burada ilə yazıb. Yəni istəsəniz davamına da baxa bilərsiniz. Bir də bir dənə var, double hashing. Bu mən buradakini çox göstərməyəcəm, vaxt gələcəkdir. Onu başqa bir misal üstündə göstərəcəm. Belə deyək, double hashing olanda birinci həmin dediyimiz üsulla, yəni bölür table size-a. Məsələn, burada eləyib də bu birinci üsuləsinə o üsuldur, mod 10. Yəni table size-a bölür və alınan qalıqla baxır. O olmazsa əgər digər bir formula, başqa bir formula ilə hesablayırıq və
həmin bu indeksə yazılır artıq. Bir də hesablanmırıq da, yəni belə bir-bir hesablanmırıq. Format sadəcə ona yazılır. Məsələn, bir dənə göstərsək, ona aid bir şey. Orada həqiqətən çox qarışıqdır. Məsələn, bu. Belə bir misal var. Deyir ki, bunlara həmin belə bir düstur verilib. Ancaq yox, burada liner propping deyilmiş. Tamam. Burada liner propping deyir deyə elə baxın. Hash function verilib. Məsələn, 17-dir, düzdürmü? Bu bir də 17-ni ona bölüb yazılmayacaq da. Baxın, belə bir düstur verilib. Əslində orada da eyni şəkildə olmalıydı. Məsələn, 17-ni bir də ona bölməməliyik də. 17 vurulsun 2, 34, 39. Məsələn, bu 9-cuya gedir. 17. Orada yəni 2 dənə düstur verilir, ona görə tapırsınız. Burada amma deməli, belə bir düstur verilib deyə, əslində bəlkə sualın şərtində səhvlik olub. Amma belə bir düstur verilibsə, yəni bu yenə deyirəm, bu double hashingdən tapılır. Məsələn, bu dedik 39-dur. Bu gəlir bu iki variantdan biri olacaq. 16-nın vurulsun ki 34, 32, 37 və bu 7-ciyə yazılacaq 16 və ona görə cavabımız burada D variantı olacaq. Belə bu qədər.